Azərbaycanda koronavirusa qarşı ilkin mərhələdə kimlərin peyvəndlənəcəyi müəyyənləşib. Birinci mərhələdə səhiyyə işçiləri, 65 yaşdan yuxarı şəxslər, hüquq mühafizə orqanları tərəfindən əks epidemik tədbirlərə cəlb olunan heyət peyvəndlənəcək. İkinci mərhələdə tibbi cəhətdən yüksək risk qrupu, tənəffüs sistemi, hemodializ, şəkərli diabet, pilənmə kimi xroniki xəstəlikləri olanlar, 50 yaş və daha yuxarı ən az bir xroniki xəstəliyi olan şəxslər peyvəndənəcək. Təhsil və sosial sektorda çalışan, sosial müəssisələrdə daimi yaşayanlar, asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun telekommunikasiya operatorları və provayderlərin və poçt sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin və bank sektorunun birbaşa əhali ilə təmasda olan hissəsi və yüksək riskli şəraitli işlərdə çalışan şəxslər peyvəndlənəcək. Təbibin yaydığı məlumatda istehsalçı şirkətin tövsiyəsinə əsasən 18 yaşa qədər əhali kütləsi, hamilə və süd verən qadınlara peyvəndin vurulmasının tövsiyə edilmədiyi qeyd olunub. Buna səbəb kimi bu istiqamətdə hələ tədqiqat aparılmadığı göstərilib. Bəs koronavirus peyvəndi ölmə səbəb ola bilərmi? Bu barədə təbibdən açıqlama gəlib. Vaksindən sonra gözlədiyimiz ən ciddi reaksiya, allergiya və anafilaktik şok ola bilər. Bu hallar bütün peyvəndlərdən, hətta antibiotiklərdən sonra da müşahidə edilə bilər, deyə təbib bildirib.